Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün paylaşın. Avropa Məhkəməsi Azərbaycan hökumətini növbəti dəfə cərimələdi. Nə az, nə çox 17 min avro. Bu dəfə Azərbaycan hökuməti bu cəriməni 2016-cı ildə Natiq Cəfərlinin 4 ay əsassız yerə həbs etdiyinə görə ödəyəcək. Avropa İnsan Haqları Məhkəməsi Real Partiyasının icra katibi Natiq Cəfərli ilə bağlı qərar çıxarıb. Bu barədə məlumatı onun vəkili Cavad Cavadov verib. Məhkəmə onun həbsinin siyasi motivli olmasını tanıyaraq Azərbaycan hökumətini cərimələyib. Kompensasiya olaraq şikayətçiyə 15 min avro, vəkili xərcləri üçün isə 2 min avro ödəməlidir. Xatırladaq ki, Natiq Cəfərli 2016-cı ilin 12 avqustunda saxlanılaraq Nəsim rayon məhkəməsinin qərarı ilə barəsində 4 ay həbs qətimkan tədbiri seçilmişdi. Ona Cinayət Məcəlləsinin 192.1 və 308.2-ci maddələri ilə ittiham işi qaldırılmışdı. Elə həmin ilin sentyabrın 9-unda Nəsim rayon məhkəməsində həbs qətimkan tədbiri ləğv edildi və o, məhkəmə zalından azadlığa buraxıldı. Müsavat Partiyası Bakı Şəhər İcra Hakimiyyəti qarşısında piket keçirmək barədə qərar qəbul edib. Piket noyabrın 12-sinə saat 15:00-da Bakı Şəhər İcra Hakimiyyəti binasının qarşısında keçiriləcək. Müsavat Partiyası noyabrın 12-sində saat 15:00-da Bakı Şəhər İcra Hakimiyyətinin binası qarşısında aksiya keçirməsi ilə bağlı Bakı Şəhər İcra Hakimiyyətinə məktubla müraciət edib. Bu barədə partiyanın Facebook səhifəsində məlumat yayılıb. Xatırladaq ki, Bakı Şəhər İcra Hakimiyyəti ötən gün Müsavat Partiyasının mitinglə bağlı müraciətini cavablandırıb. Bakı Şəhər İcra Hakimiyyətində müraciətə baxılıb və mitingin noyabrın 10-unda Lökbatan qəsəbəsi 28 may küçəsi Neftçi İdman Klubunun Qaradağ Təlim İdman Bazasında keçirilməsinə razılıq verilib. Bundan sonra partiya açıqlama verərək həmin ərazidə miting keçirməyəcəyini, əvəzində Bakı Şəhər İcra Hakimiyyəti qarşısında piket keçirəcəyini bəyan edib. Sentyabr ayında 300 min manat borc qarşılığında deputat vəsiqəsinin girov qoyması ilə gündəmə gələn Rafael Cəbrayılov borçlu olduğu şəxs tərəfindən məhkəməyə verildi. Mülki iddia Abşeron rayon məhkəməsində baxılacaq. Bakı Dövlət Universitetinin müəllimi Xatirə Nəcəfova sabiq deputat Rafael Cəbrayılovu məhkəməyə verib. Mülki iddiaya Abşeron rayon məhkəməsində baxılacaq maddi və mənəvi ziyanın ödənilməsi ilə bağlı iddia hakim Habil Məmmədovun icraatına verilib. İş üzrə hazırlıq iclası növbəti həftə keçiriləcək. Xatırladaq ki, Xatirə Nəcəfova 1994-cü ildən Bakı Dövlət Universitetinin İngilis Dili Kafedrasında çalışır və baş müəllimdir. Rafael Cəbrayılovun Xatirə Nəcəfovadan külli miqdarda borc alaraq qaytarmadığı bildirilir. Sabiq deputatın borclu olduğu başqa şəxslər də var. Sentyabr ayında Rafael Cəbrayılovun 300 min manat borc qarşılığında deputat vəsiqəsinin girov qoyması ilə bağlı xəbərlər yayıldıqdan sonra o, Milli Məclisin deputatı mandatında imtina edib. Keçmiş icra başçısı Ramiz Mehdiyevə göndərdiyi Telegramın fotolarını paylaşdı. Yeni administrasiya rəhbərinə isə məktub yazaraq bildirdi ki, heç olmasa indən belə yazdığımız məktublar rayon icra hakimiyyətlərinə deyil, adiyyəti ünvanlara çatdırılacaq. Naftalanın keçmiş icra başçısı hakim Yeni Azərbaycan Partiyasının Siyasi Şurasının üzvü Musa Musayev Prezident Administrasiyasına onlarla telegram ünvanlayıb. Bu barədə o, özü məlumat yayıb. Prezident aparatının yeni rəhbəri Samir Nuriyevi təbrik edən Musa Musayev bundan sonra administrasiyaya ünvanlanan məktub və telegramların adiyyatı ünvanlara çatdırılacağına ümid etdiyini bildirib. O, Prezident Administrasiyasının yeni rəhbəri Samir Nuriyevi ünvanladığı məktubda yazıb. Mən inanıram ki, bundan sonra Prezident Administrasiyasından daxil olan məktublar və telegramlar rayon icra hakimiyyətinə deyil, adiyyəti ünvanlara çatdırılacaq. Mənim cənab Prezident İlham Əliyevə, hörmətli birinci vitse Prezident Mehriban Əliyevaya və Prezident Administrasiyasının sabiq rəhbəri Ramiz Mehdiyevə göndərdiyi məktublar və telegramlar Yasamal rayon icra hakimiyyətinə yönləndirilib.
Musa Musayev göndərdiyi məktub və teleqramların mətnini açıqlamayıb, amma onların fotolarını paylaşıb. Həmin fotoları sizə təqdim edirik. Azərbaycan Rusiyaya nota verdi. Buna səbəb isə Azərbaycanın işğal olunmuş ərazilərindəki qondarma qurumu nümayəndələrinin Rusiya ərazisinə daxil olması və orada bir sıra rusiyalı ekspertlər və akademik mərkəzlərin təmsilçiləri ilə etdikləri görüşlər olub. Rusiyanın Azərbaycandakı fövqəladə və səlahiyyətli səfiri Mikhail Boçarnikov Xarici İşlər Nazirliyinə çağırılıb və onunla Xarici İşlər Nazirinin müavini Xələf Xələfov görüşüb. Görüş zamanı Rusiyanın ölkəmizdəki səfirinə Azərbaycanın Ermənistan tərəfindən işğal olunmuş Dağlıq Qarabağ bölgəsində yaradılan qanunsuz rejimin təmsilçiləri Mayis Maililyan və Lernik Hovanisyanın Rusiya Federasiyasına səfər etməsi ilə əlaqədar Xarici İşlər Nazirliyinin etiraz notası təqdim edilib. Notada Azərbaycanın işğal olunmuş ərazilərindəki qondarma qurumu nümayəndələrinin Rusiya ərazisinə daxil olması və orada bir sıra rusiyalı ekspertlər və akademik mərkəzlərinin təmsilçiləri ilə görüşlərin keçirilməsi Ermənistanın artıq 30 ilə yaxındır ki, işğal olunmuş ərazidə status-quo-nu möhkəmləndirməyə cəhd edərək Azərbaycan ərazilərini işğal altında saxlamağa xidmət etdiyi qeyd olunub. Nazirlik bu kimi səfərlərin dəyişməz olaraq təxribat xarakter daşıdığını və Azərbaycan Respublikasının suverenliyinə və ərazi bütövlüyünə qarşı yönəldiyini vurğulayaraq danışıqlar prosesinə zərbə vurduğu və Azərbaycanla Rusiya arasında mövcud olan səmimiyyət və yüksək etimada kölgə saldığı qeyd olunub. Yerevan məhkəməsi növbəti dəfə sabiq prezident Robert Koçaryanı həbsdə saxladı. Koçaryanın həbs qətimkan tədbirinin girov müqabilində dəyişdirilməsi ilə bağlı şikayəti təmin edilmədi. Məhkəmə Robert Koçaryanın vəkillərinin həbs qətimkan tədbirinin girov müqabilində dəyişdirilməsi ilə bağlı şikayətini təmin etmədi. Robert Koçaryanın işi ilə bağlı növbəti məhkəmə iclası noyabrın 12-sində keçiriləcək. Qeyd edək ki, bundan əvvəl bir neçə dəfə Koçaryanın vəkilləri müdafiə etdikləri şəxsin azadlığa buraxılması ilə bağlı məhkəməyə müraciət etsələr də onların şikayətləri təmin edilməyib. 2018-ci ilin iyulun 26-sında Ermənistan İstiqlal Xidməti 2008-ci il martın 1-də keçirilmiş aksiyanın dağıdılması ilə əlaqədar başladılmış cinayət işi çərçivəsində Koçaryana qarşı Konstitusiya quruluşunun pozulmasına dair ittiham irəli sürüb. Bir gün sonra sabiq prezident həbs olunub. Bu ilin mayında Koçaryan Dağlıq Qarabağdakı qondarma rejimin nümayəndələrinin zaminliyi ilə azadlığa buraxılıb. Daha sonra Ermənistan Apellyasiya Məhkəməsi keçmiş prezident Koçaryanın həbsi ilə bağlı qərar qəbul edib. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.